Herkese salam. Bugünkü məhsullar yalnız bəylər üçündür. Öncə başlayaq bu evdə geyiniləcək xalatdan. Çox gözəl keyfiyyətli hazırlanıbdır. Materialı çox yumşaqdır, yetərincə qalındır. Qış üçün uyğundur. Bu isə yazda və payızda geyinməyə uyğun belə bir jiletdir. Həqiqətən də keyfiyyətli hazırlanıb, çox yüngüldür, amma bir o qədər isti saxlayır. İstədiyiniz geyimlərə uyğunlaşdıra bilərsiniz. Bu kurtka isə qış fəsli üçün daha uyğundur. Həm kapüşonludur, həm yüngüldür, amma isti saxlayır. Kapüşonunu istəsəniz çıxarda bilərsiniz. Cibləri həm çöldən, həm iç hissədən var. Keyfiyyətli məhsuldur. Bu kurtkanı sözün düzü heç bəyənmədik. Klyonka kimi nam nazik gəldi. Düzdür, əyində oturuşu çox gözəldir, amma keyfiyyəti aşağıdır. Bu isə tam tərsi çox keyfiyyətli, çox gözəl və fərqli dizaynda olan bir kurtkadır. Yaz və payız fəsli üçün daha çox nəzərdə tutulubdur. Həm dizaynı çox fərqlidir, tikilişi çox idealdır, materialı çox keyfiyyətlidir. Hər kəsə məsləhət görürəm.